Salam dostlarım, bu gün almalı pirok hazırlayıram. Bunun üçün qaba 1 çay bardağı duroya, 1 sü bardağı toz şəkər, 1 sü bardaq qatıq əlavə edib qarışdırıram. Mikser olanlar bunu mikserlə qarışdırsalar daha yaxşıdır. Məndə mikser olmadığına görə mən til çırpıcı ilə qarışdırıram. Qarışım krem halına gədək qarışdırılır. Daha sonra bundan 1 çay bardağı və ya da 1 sü bardağının ortasından Kremnən götürülüb kənarda pirolun üzərinə üçün gözlədirəm. Qarşımım hazırdır. İndi isə qarışımın üzərinə bir paket vanilin, üç yumurta əlavə edib yenidən bir-birində çox ıı, mükəmməl həll olması üçün tel çırpıcıya qarışdırıram. Bu piroq doğrudan çox ləzzətli, çox yumşaq və çox dadlı olur. Yoxlasanız peşman olmazsınız. Həm də bu qədər ucuz başa gəlir. Üzərinə 2 su bardaq un və 1 paket qabartma tozu əlavə edirəm. Yenidən tel çırpıcı ilə çırpıb unu içərisində tamamilə həll edirəm. Bu şəkildə qarışdırıram. Bunu az az əlavə edirəm. Çütün həcmindən aslı olaraq həcmini yoxlamaq üçün bəli, bu şəkildə olur. Və e, piroq bişirəcəyəm. Belə bir qabım var. Bu qabın kənarlarını çörəyi yağı ilə yağlayıb içini və kənarlarını yağladıqdan sonra xəmrimi bura əlavə edirəm. Çanarda mən əvvəlcədən çalmanı soyub doğramışdım. Bu şəkildə dilimləmişdim. Həmin dilimləri piroqunun üzərinə əlavə edirəm bu şəkildə dekorasiya verərək. Bu almalar çox gözəl, çox fərqli, çox ləzzətli bir dad verir. Mən e, piroqumu əvvəlcə 180 dərəcədə istilmiş, alt ist rejimdə istilmiş sobada təxminən yarım saat bişirəcəm. Sobaya göndərirəm. Artıq çəksin bişdi, hazırdır. Üzərinə kremni əlavə edirəm. Bu krem tamamilə özünə çəkir. Heç bir axıntı qalma üzündə və dərhal çox yumuşaq, çox dadlı, ətirli, gözəl, ləzzətli alınır.